انی سلم لمن سالمکم. با هر کسی که در جبهه شماست من خوبم، حرب لمن حاربکم. با هر کسی که با جبهه شما می جنگه. این جنگ اشکال مختلفی داره. در دوران شمشیر و نیزه یه جوره، در دوران اتم و هوش مصنوعی و امثال اینها یه جور دیگه است. در دوران تبلیغات به وسیله شعر و قصیده و حدیث و بیان کلمات یه جوره. در دوران اینترنت و کوانتوم و امثال اینا یه جور دیگه است. ولی هست. Əzizlər, axirət zamanda yaşayırıq. Axirət zamanda adətən zehnimizə çoxlu şübhələr gəlir. Bu şübhələr bizim etiqadımızda təsirli ola bilər. Bizə Əhl-i Beyt əleyhissalamın tövsiyəsi budur ki, haçan zehninizdə şübhə və etiqadınızı əldən alan şübhələr yaransa, ruhanilərdən, alimlərdən soruşun, utanmayın. Çünki onu soruşmasaz, şübhə zehninizdə böyüyəcək və sizi dininizdən xaric eləyəcək. Ona görə çalışaq, bu məsələlərdə diqqətli olaq ki, Allah eləməsin, bizi dinimizdən azdırmasınlar. Allah bizləri axirət zamanda imtihanlarımızı tanıyıb, onlardan üzü ağ çıxmaqda müvəffəq eləsin. Sağ olun, Allah'a əmanət.